biz hal-hazırda Zamin Həsənlinin evindeyik. Bu qan xərçəyindən əziyyət çəkir və onun özündən soruşaq görək necədir indi halı. Salam. İndi mən biraz girib tutmuşam. Biraz böyrələrim ağrıyır. Allah'a şükür, yaxşı olacağım inşallah. Zamin Həsənin vəziyyəti çox da yaxşı deyil. Qarnında biraz şişlər amma gəlib yenidən. Mən hal-hazırda Zamin balamızın yanındayam. Və tanıdığım bir sıra şəxslər var ki, onlara da bayaqlarım dedim ki, kömək eləsinlər. Yəni, mən də öz köməyimi əsirgəməyəcəm. Gördüyüm andan bəri heç gözümün önündən getmir Zamin. Allah inşallah, yenə də deyirəm ki, Allahdan ümid kəsilməz. Ən böyük möcüzəni O versin sizə. İnşallah ki, biz də dua edək. Yəqin ki, baxan insanlar da kömək eləyər. Məncə, Allah əvəzini verər. Zamin, sən sözü var. Kimi istəyirdin? Bayaqlarım, məndən kimisə istədin. Dedin, kimlər gəlsin? Hürriz bir bülə. Sonra Üzeyir Mehdizadə. Sonra Kamil Zeynalı idmançı. Sonra rejissor Kənan Emim. Kənan Emim. Sonra Pərviz Bülbülə. İdmançı kimdir? Kamil Zeynalı. Deyəri Kamil müəllimə. Sonra de kimi dedin? Sonra sən mənə deyərsən, mən deyərəm onlara, gələrlər, yaxşı mı? Biraz qrip olub Zamin. İnşallah ki, temperaturası yoxdur. Mən də kağızlarını oxudum burada, bu arada. Zaminin müalicəsi ilə bağlı hal-hazırda müalicəsi hardadır və nə qədər ona məbləğ lazımdır? Zamin hər həftə ximiyoterapiya olur. Hər həftə ximiyoterapiyasına 383 manat vəsait tələb olunur. Amma belə əməliyyat olunmasına, yəni əgər müalicə ilə əriməsə onun işi, əməliyyat olunmalıdır. Əməliyyat da xarici ölkədə olunmalıdır. O da 100 min vəsait tələb edir. Bizim də ona 100 min çatmır. Yəni burada müalicə olsa, inşallah bəlkə də burada müalicə olunsa əriyib gedər. Getməsə məcbur olub xarici ölkəyə aparmalıyıq. Orada da 100 min vəsait tələb olunur. Ona da imkanımız yoxdur. Hər həftə ximiyoterapiya olur hematologiya balnisasında. Mən bir sual vermək istəyirəm. Hansı ölkədə deyiblər sizə? Türkiyədə mi? Almaniyada mı? Almaniyada, yəni hər ikisinə gedə bilərik. Türkiyədə mümkündür. Mən o zaman Türkiyə ilə bir əlaqə saxlayaram. Yəni mən sizə söz verirəm. Əgər imkan mümkün varsa, biz əlimizdən gələni eləyəcəyik. Yəni mən kardiolog Əliyev olaraq əlimdən gələni eləyəcəm. Mən bunu sizə söz verirəm. Siz də çox sağ olun. Hal-hazırda Zamin Həsənlinin evindəyik. Onlar öz evləri olmadıqlarına görə kirayə yaşayırlar və bir anasının dilindən eşidək kirayə pulları nədər yaşayırlar. O haqda da bir məlumat verəriz bizə. Biz burada kirayə qalırıq, ayda 250 manat pul ödəyirik. Yoldaşım əslində ustadır, amma usta işi hələ ki yoxdur, fəhləli işləyir. Ancaq elə ev pulunu Pradoku çatdırır, uşağımın müalicəsini heç cürə çatdıra bilmirik. 2 həftədə artıq Zaminin müalicəsi dayanıb, ximiyası hər həftə ximiyə köçürülməlidir. 2 həftədə artıq dayanıb, sabah da getməliyik, amma imkanımız yoxdur, qalır. Qaldıqca da uşağımın xəstəliyi artır, həkim deyir, təhlükə çoxalır biraz da.
Ümid TV kollektivi olarak Zamin Həsənlinin evinde olduq ve bütün xeyirxah insanlardan xahiş edirik ki, Zamin Həsənliyə dəstək olaq ve geleceğin bir əskərini yataqdan kaldıraq. Zamin Həsənlinin evindeyik biz. Zamin Həsənli qar xəncəyindən əziyyət çəkir. Hal-hazırda ekranda gördüyünüz bank hesabı Zamin Həsənliyə məxsusdur. Hər kəs yardım etmək istəsə, bu nömrələrlə bank hesabına pul yatıra bilər. Hərəmiz 1 manat, yəni kömək dəstək etsək, Zamin Həsənliyə dəstək olmuş olarıq. Hörmətli tamaşaçılar, biz hal-hazırda Zamin balamızın atası ilə söhbət etmək istəyirik. Zamin balamız hal-hazırda qardaş ustadır, tikindidə çalışır, amma işi olmadığından hal-hazırda indi işsizdir. Siz kirayə pulların nətər harada işləyərək ödəyirsiniz? Biz kirayə birinci salamünaleyküm, bütün Azərbaycanı salamlayıram, sizi də salamlayıram. Mən birinci burada usta işim olmadığından bu yükbaşı alma məntəqəsi var Kişləbacanın yanında, orada olur. Yükbaşı aldı fəhləsili ilə, Azərbaycanı ilə bu evin ancaq bücür səhər eflasını ödəyirəm, bir də ki yemək içmək eflasını ödəyirəm. İndi bu elə bir xəstədir ki, mənim qardaşım, yəni necə deyərlər, qrifdür, nəsə bir, necə deyərlər, bir gedəsi bir xəstəlik deyil ki, deyəmək, özüm çalışıb, özüm vuruşum, nəsə bir şey eləyim ki, bu imacı, bu ən ağır bir xəstədir. Yəni bunu da hamı da bilir ki, qan xərçəngi, Allah buna şans verib, Allah buna şans verib sağılmağa. İndi mən özümü bütün Azərbaycan xalqına duran bir ata kimi, nəm bir Azərbaycan övladı kimi öz uşağım üzr istəyirəm. Bu uşaq cido olub, cido məşqində olub, bir ilin içində yaxşı fəxri fərmanları olub, diplomu var. Mən istəmirəm ki, mən bu 13-14 yaşlı uşağı nəsə həyatdan öz canımı ona şəxsən qurban vermək istəyirəm. Mən özümü tutub bir daha Azərbaycan xalqından, xeyirsevər insanlardan, imkanlı şəxslərdən mənə yox, mənim ailəmə yox, mənim yapılıma yox, bir dənə o uşağı dəstəkləsinlər. Bir ata kimi, bir insan kimi, bir məsuliyyət kimi mən elə sanıram ki, bizim Azərbaycan xalqımız dəstəkləyəcək, bizim Azərbaycan xalqımız xeyirsevər insanlar yaxınlaşacaq. Eləyənlər də sağ olsunlar, eləməyənlər də, mən nə deyim, mən bir dənə gözümüzü tikmişik, bir dənə övladımız var ona. Allah bütün övladlara şəfalı versin, biz ki də onun içində. Çox sağ olun. Çox tədbirlərdə iştirak eləmişəm, yəni bu xeyriyyə tədbirləri ilə bağlı. Yəni ki, atam mənim əvvəl belə işlərə gedirdi həmişə. Və heç vaxtda reklam olmasını istəməyib. Mən sizə də dedim bayaq, Ümid TV-yə də dedim ki, mən istəmirəm yəni. Və dedi, sadəcə mən gedirəm, ona görə doktor o yüzdən yəni sizlə gedim. Nəysə, mən öz valideynimə də deyəcəm. Sözümü nəyə gətirirəm? Mən yenə kimi bir çox uşaq tədbirlərində iştirak eləmişəm, amma yəni Zamin qədər gerçəkdən yəni tam olaraq necə deyim sizə dəqiq fikrimdə olan adam olmayıb ki, bu insanın mən arxasında diyanım və bu insana insanlardan da yardım istəyim, özüm də yardım edeyim. Yəni bilmirəm nədir, mən bu uşağa çox bağlıyam həqiqətən, gerçəkdən. Əlimdən gələni eləyəcəm Zamin. Mən sənə söz verirəm. İnşallah dua da edəcəm. İnsanlar da dua etsin. Ya məncə hərə bir manatdan da yıxsa, burada bank hesabı da var, mən görürəm. Mən Türkiyədəki tanıdığım insanlara da deyəcəm. Almaniyadakilərə də deyəcəm. Ümumiyyətlə, dünyada Azərbaycanlılara və yaxud da
insan olaraq, milliyyətindən asılı olmayaraq bütün insanlara deyəcəm sənə kömək eləsinlər. Yəni bank hesabı, əsas bank hesabıdırsa, o varsa, inşallah ki yaxşı olacaq. Yəni Allahdan ümid kəsilməz. Allah böyükdür. Nədənsə Zamini çox istədim. Allah bir möcüzə edər inşallah. Bəli, əziz izləyicilər, bu ürək ağrıdan kadrları izlədiniz. Ümid edirik ki, heç kim bir yana qalmayacaq. 2 gün bundan öncə bir xeyriyyə tədbirindən reportlamışdıq. Həmin reportaj qan xərçənginin əziyyət çəkən az yaşlı Zamin Həsənlinin adına keçirilən xeyriyyə tədbirindən idi. Bəlkə də əksəriyyətimiz öz missiyamızı bir xeyriyyə tədbiri ilə başa çatdırmış hesab edirik. Unutmayaq ki, belə xeyriyyə tədbirləri bir günlük də olsa, sadəcə bir xəstə uşağın üzünü güldürməyə, onu şənləndirməyə, bir sözlə mənəvi tərəfdən dəstək olmağa xidmət edir. Lakin onun sağlamlığına qovuşması üçün heç bir əhəmiyyət kəsb etmir. Baxın, həmin tədbir günü Ramin balamız necə sevinç içərisində idi. Özünü bəlkə də dünyanın ən xoşbaxt uşaqlarından biri kimi hiss edirdi. Ramin həmin gün xəstəliyini, ağrılarını demək olar ki, unutmuşdu. Lakin bir gün keçmədi ki, xəstəlik ağrıları Zamini ağuşuna aldı. Zaminin xəstəliyi o qədər şiddətlənib ki, onun təxirə salınmadan əməliyyat olunmasını tələb edir. Amin əməliyyat olunmasına isə valideynlərinin maddi imkanı çatmır. Təbii ki, kirayada qalan bir ailənin 100 min manat əməliyyat buluna gücü yetməsi mümkün deyil. Zaminin əməliyyat olunması yalnız Türkiyə və Almanya dövlətlərində mümkündür. Balaca Zaminin vəziyyəti ağırdır. Biz də həm öz adımızdan, həm Zamin balamızın adından, həm də ailə vəziyyətləri olduqca acınacaqlı olan valideynlərin adından Azərbaycan Respublikasının Səhiyyə Nazirinə, Aidiyyatı Dövlət Təşkilatlarına, Azərbaycanımızın imkanlı şəxslərinə, müdürlük, xeyrxah Azərbaycan xalqımıza müraciət edirik. Gəlin, Azərbaycanımızın gələcəyi olan övladlarımızdan biri Zamin balamızın ümidlərinə ümid qataq. Onun sağlamlığına qovuşması üçün əlimizdən gələni əsirgəməyək. Ona köməklik göstərək ki, tez bir zamanda əməliyyat olunsun və sağlamlığına qovuşdur. Ümid edirik ki, Zamin Həsənlinin səhtinə səhv verənlərin sayı bu yayımdan sonra artacaq. İnanırıq ki, Zamin balamıza köməklik göstəriləcək. Axı biz Azərbaycanlıyıq. Sonda isə Zamin balamıza deyirik. Ümid TV kollektivi olaraq daim yanınızdayıq. Sağlamlığına qovuşmağımız üçün əlimizdən gələni edəcəyik. Mövzunu diqqətdə saxlayacağıq.